Deməli, nə idi bunun adı? Tacirlər. Bugün tacirlər forumuna gedirik. Salam dostlar, bugün sizlərlə bir marketin keçirdiyi ticarətçilər forumuna gedirik. Göstərim. Bəli, yenə gecikdiyimiz üçün heç uzatmayacağım. Yəni birbaşa gedirik. Bir dənə sizə kombinimi göstərim, gedək. Amma belə də görməyəcəksiniz. Nəysə, dən gedək. Kaçlık veriblər? Değer yaratmak. İlk bazarımı özellerimle kurdum. Her məhsulun arkasında alın teri, her satışın arkasında büyük bir zəhmət var idi. Bilirdim ki, ticaret sadece kazanç değildi. İnsanlarla kurduğum köprüydü. İnam kazanmak hiç vaxt asan olmadı. Bunun için illerle çalıştım. Sözüme sahip çıktım. Çünkü etibar ticaretçinin en büyük servetidir. Axı o qiymətdən de değerlidir. Zaman değişti. Yollar büyüdü. Dünən bir bazardaydım. Bugün ise bütün ülkedeyim. Sərhədlər beni dayandırabilmedi. Onları geçmek için yollar tapdım. Çünkü ticaret coğrafyayla yok, məhz inamla büyüyor. İndi məhsulum uzaqlara gedir. Bir toxunuşla yeni müşterilere çatır. Artıq təkcə məhsul satmıram. Keyfiyyəti, təcrübəni və inamı çatdırıram. Ticaretin həmişə öz çətinlikləri olub. Sən bunların hamısını yaxşı bilirsən. Ama indi bu yolda tək deyil. Bir platformada, bir market. О том, какие изменения произошли в Бирмаркете. Özürüz, onlayn ticarete yöneldirildi. Водитель вертикали бьюти в Бирмаркет. Lakin Böyle məncə heç bir ətir və ya heç bir iPhone dostlarımızla içdiyimiz bir fincan ətirli Lənkəran çayının dadını verə bilməz. Necədir? Satıcı. Xəstələnmir, məzuniyyətə çıxmır, maaş almır, icazə almır. Bu nədir? Məhsulunuzun onlayn təqdimatı sizin bir satıcı işçinizdir. Və bu satıcı işçi hansı imkanlar olmalıdır, hansı bacarıqlar olmalıdır, bugün burada öyrənəcək. İlk olaraq, yəqin ki, hamınız bir sual yaranır sizdə ki, niyə hamı bizdən xahiş edir ki, alqışlayaq? Çünki sizinlə ünsiyyəti belə qururuq, siz çoxsuz və alqışlayaraq bir ünsiyyət qurmağa çalışırıq. Və mən də sizlə bir ünsiyyət qurmaq istəyirəm ki, kim onlayn alış-veriş edir? Zəhmət olmasa əl çalsın. Super! Çox anlayıram ki, niyə biz buradayıq hamımız. Və xahiş edirəm növbəti bir suala cavab verin. Kim onlayn alış-veriş edərkən foto şəkillərə baxır?
Zəhmət olmasaydı. Görürsünüzmü necə önəmlidir. 1,5 saniyə. 1,5 saniyəniz var ki, müştəri sizin məhsulu görsün. Və bunu fotoşəkillər edir. Bunu unutmayaq. Məsələn, nümunədə görürsünüz. Bu nümunədə gördüyünüz normal olaraq pərdə qoyulub. Müştəri dərhal görür ki, bu pərdə satılır. Hətta üzərində infografika da var. Qeyd olunub ki, materialı nədir və yaxud dəstə nə daxildir. Amma bu tərəfdəki şəkil. Pərdə satılır, mənzil kirayə verilir. Yoxsa burada bir bəy də divana uzanıb. Niyə uzanıb bilmirik. Bu zaman müştəri bir çaşqınlıq yaşayır, heç nə anlamır və 1,5 saniyəni keçir təbii ki bu və qərar verə bilmir. Necə olmalıdır bizim fotoşəkillər? Məsələn, müştəri girir sizin offline mağazanıza və neyir? Götürür məhsulu, hər tərəfinə baxır, qərar verir ki, xoşu gəldi. Online platformada bunu necə edə bilər? Hər tərəfli olaraq şəkillərə baxmaqla. Demək ki, fotoşəkil aydın olaraq məhsulunuzu göstərməlidir və müxtəlif rakurslardan göstərməlidir. Çünki orada çevirə bilmir. Mağazanızda çevirib baxa bilir. İmkan verməlisiniz ki, online platformada da çevirə bilsin, məhsulunuza baxa bilsin. Alıcıya düzgün şəkildə təqdim edərək qazanmışam. Və bunun sayəsində bizim bəzən sosial platformalarda Instagram olsun, TikTok olsun, təxminən aylıq baxış sayı 5 milyona gəlib çatır. Bu da təbii ki, az bir sayı deyil. Bununla əlaqədar isə təxminən gün ərzində 300-500 ətrafı zəng və mesaj qəbul edirdik. Təbii ki, bizim o boyda bir kollektivimiz yoxdur. Çatdıra bilmirdik, tam səmimi deyim. Ya zəngi SMS-i qəbul edənlər vaxtında cavab verə bilmirdilər, ya da ki, sürücülərimizin çatdıra biləcəyindən daha çox sifarişlər götürürdük. Və günün birində biz yeniliklərə açıq olan şəxslər kimi bir marketə qoşulmalı. Birinci nominant Bradlow, ikinci nominant Rossmann və üçüncü nominant Amira Beauty'dir. Və qalib Bradlow şirkətidir. Siz də zəhmət olmasın nümayəndəsi yaxınlaşsın. Dostlar, birinci mən fırladıram gözünüzün qabağında, hər şey şəffafdır. Bir dənə də hatalar üçdən deyil. Alpa. Evet, onu çıxardıq. 684, təbriklər, alqışlar gəlsin. Əgər o aslında 50 qaldırsa belə görəcəyik. Sabit bir xalla yandırdı özü. Texnik karşı, hayır. 684. Gəlin, gəlin. Çok böyle.